Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan özünü terror dövləti kimi dəfələrlə təsdiq edib və bugün də bu əməllərinə sadiq qaldığını, terroru özünün dövlət siyasəti olduğunu bir daha açıq nümayiş etdirir. İşğaldan azad edilən Qarabağ və onun ətrafındakı rayonların uzun müddət tapdaq altında saxlanılması nəticəsində həmin ərazilərdə bioloji müxtəlifliyə, o cümlədən flora və fauna növlərinə xüsusi mühafizə olunan təbiət ərazilərinə ciddi zərər vurulduğu ilə bağlı 10 noyabr üstərəvli bəyanatının imzalandığı tarixdən üzü bu yana 3 il müddətində dəfələrlə rast gəlinib. Bununla bağlı Azərbaycanın əlində kifayət qədər dəlil sübutlar mövcuddur. Ərazilərin yandırılması, su resurslarının çirkləndirilməsi, qiymətli ağac növləri ilə zəngin meşələr, eləcə də təbiət abidələrinin mümülikdə yeraltı və yerüstü təbii sərvətlərin məqsədli şəkildə talan edilməsi nəticəsində ekoloji tarazlıq pozulub və Azərbaycanın ekologiyasına ciddi ziyan dəyib. Lakin təəssüflər olsun ki, Ermənistan bu zamana kimi törətdikləri ilə də kifayətlənmək fikrində deyil. Azərbaycana qarşı təcavüzkar siyasətini məhz Şuşa şəhəri yaxınlığında yerləşən və dövlət qoruğu hesab edilən topxana meşələrini qırılmaqla başladan Ermənistan işğal altında qalmış 260 min 311 hektar meşə sahəsi və bu ərazilərdə palıd, fıstıq, fələs, göyrüş, şam, ağacqayın, ayı fındığı, qoz, çinar kimi qiymətli ağac cinslərini kəsilərək müxtəlif məqsədlər üçün istifadə olunub. İndi isə Ermənistan dövlət ekoloji terrorunu daha təhlükəli formada davam etdirməyə qərarı alıb. Belə ki, Ermənistan 30 ildən artıq müddətə işğal altında saxladığı torpaqlarımızda həyata keçirdiyi ekoloji terroru Naxçıvan Muxtar Respublikası ilə sərhəddə də davam etdirmək niyyətindədir. Arazdəyən kəndində inşa olunan metallurgiya zavodunun ilk istehsal gücü 180 min tondan yuxarıdır ki, bu da kifayət qədər böyük tullantı və zəhərli qaz deməkdir. Azərbaycanın bu cür ekoloji cinayətə göz yummaq fikri yoxdur. Metallurgiya zavodunun inşası Ermənistanın Azərbaycana qarşı növbəti ekoloji cinayətdir. Rəsmi Bakı bu cinayəti sərhədlərimizin özümüzə aid hissəsindən səssiz-səmirsiz izləmək niyyətində deyil. Ermənistanın bu ərazidə iri metallurgiya zavodu tikməsi onun növbəti dəfə beynəlxalq hüquq norma və prinsiplərini xüsusilə də BMT-nin Avropa İqtisadi Komissiyasının trans sərhəd kontekstində ətraf mühitə təsirini qiymətləndirilməsi haqqında konvensiyasının kobud şəkildə pozulması deməkdir. Niyyət bəllidir. Zəngəzur dəhlizinin keçəcəyi ərazilərdən biri olan Arazdəyəndə belə bir tikinti həmin istiqamətdə xüsusilə iki ölkənin silahlı qüvvələri arasında gərginliyi pik həddə çatdırmaq məqsədi daşıyır ki, Ermənistan bütün dünyaya bar-bar bağırsın ki, bu sərhəd ərazidə vəziyyət belə gərgin olduğu halda oradan Zəngəzur dəhlizi necə keçə bilər?